Rövşən bəy özünüz haqqında məlumat verirsiniz. Özüm haqqında yəni onu deyə bilərəm ki, mənim hamının bildiyi kimi adım Rövşən Əzizovdur. Mən 220 sali məktəbin ingilis dili tədris edən müəllimi idim və bu günə qədər və mən müxtəlif həmişə müxtəlif şeylərdə özümü sınamışam. Musiqi təhsilim var. Karate ilə məşğul olmuşam. Mən 2010-cu ildə dünya çempionuyam kempo üzrə. 2007-ci ildə musiqi yarışmasının yəni iştirakçısıyam. 2011-ci və 12-ci illərdə Avroviziya mahnı müsabiqəsinin Azərbaycan seçimlərində fəal iştirak eləmişəm. Və hər zaman uşaqlara, şagirdlərimə pasiv yaşamağın yollarını öyrətməyə çalışmışam. Məni hər kəs həmişə məktəbdə pasiv insan kimi deyən, gülən, şənənən, uşaqları sevən insan kimi tanıyır. Heç vaxt məni aqressiv insan kimi tanımayıblar, aqressiyadan, neqativlikdən, bədbinlikdən uzaq bir insan kimi tanıyıblar. Hətta ən çətin vaxtlarımda belə hər zaman nə olursa olsun, nəyin bahası olursa olsun, şən olmağa çalışmışam. Yəni, həyat ağır da olsa belə mənə fərq etməz. Çünki biz əgər şən olsaq, həyatımız da o istiqamətdə gedər. Bir sözü həmişə demişəm, no matter how hard your life is, always remain positive and spread your positive energy to the people around you. Spread positive energy to the whole world. If you do so, you can set the world on fire. Və belə, yəni ki, bütün dünyaya positive enerjini yayın. Hər zaman söz sevər olun, və belə. Tədris etdiyiniz fəni necə öyrədirdiniz, necə mənimsədiniz? Əslində, mən tədris etdiyim fəni necə öyrətməyim? Onunla bax, sübut eləmək olar ki, müxtəlif kanallar daim gəldi mənim dərsimi çəkiblər, insanlara nümayiş etdiriblər, Xəzər televiziyası, sonra ictimai televiziya, hətta mənim haqqımda veriş gedib, bəlkə bir saat məndən danışıblar, o verişin öz lent yazısı məndə evdə də var. Sonra Türkiyənin Təkrüməli TV və digər bir-iki dənə kanal gəlib çəkiliş eləmişdi, orada həm dərsimlə bağlı, həm Qalatasaray sevgisi ilə bağlı. Və niyə maraqlı gəlib insanlara mənim dərsim? Çünki mən dərsdə çalışmışam ki, yarım səhifə dərsə əzbərə gəl, danış prinsipindən uzaq, yalnız və yalnız nəzəriyyə əsaslanan, yəni ancaq nəzəriyyə bilik verən bir yəni anlayışdan kənar təcrübəyə əsaslanan bir elm vermişəm və demişəm ki, istənilən bir fən, fərqi yoxdur, ingilis ola bilər, kimya, fizika, nə öyrəndisə çalış onu praktik öyrənin, onu təcrübə əsasında öyrənin. Çünki mənim üçün bu fənlər ilk öncə test yazmaq deyil, ilk öncə o yarım səhifə kitabı əzbərləyib mən savadlandım demək deyil, bu praktik əsaslanmalıdır. Öyrəndiyin elmin ilk öncə mahiyyətini anlamalısan, o əzbərləməklə deyil. Mən istədim ki, gənclik anlasın bunu, mən istədim gəncliyimiz savadda olsun, gələcəyə onları mən hazırlayayım. Hər zaman uşaqlara bir söz demişəm ki, always try to be well prepared for the future. Yəni, həmişə gələcəyə çalışın, yaxşı hazırlaşın. Çünki mən Abidjan uşaqlarının tam fərqli olmağını istəyirəm. Mən həmişə inanmışam, içimdə bir inam olub ki, vaxt gələcək, inşallah, bütün dünya Azərbaycandan danışacaq. Mən Azərbaycanın dünyanın mərkəzi kimi görürəm. Əgər mənə sual versələr ki, dünyanın mərkəzi aradır, mən uşaqlarımı deyə bilər ki, dünyanın mərkəzi Azərbaycandır. Bunu mən demişəm. Və Azərbaycan uşaqlarını istəmişəm, göz açıq olsunlar. Həmişə onlara demişəm ki, open your eyes, open your mind. Transform, you can transform completely, siz tamamilə dəyişə bilərsiniz. Və ona görə də mən Abidjan uşaqlarına çalışmışam, çox yerdə eşitmədiyi şeyləri öyrədim. Mənim videolarım buna sübutdur. Onlar hər zaman orada democracy, human rights, yəni insan haqları, demokrasiya, bu prinsipləri öyrədiblər uşaqlar. Yəni uşaqları da bir müəllim kimi yetişdirmişəm. Mən çalışmışam ki, adətən yanım qırağda o ideyaları, o gözəl, o sülh ideyalarını, demokrasiyanı, insan haqlarını, insana sevgini onlar təbliğ eləsinlər. Mən hər bir şagirdimi bir dahi görmüşəm. Mən onları şəxsiyyət kimi hörmətləmişəm. Mənim müəllim kimi sülh çağırış etdiyimə görə, öz videolarında insanları sülhə səslədiyimə görə məni müəllimliyimdən aldılar, məni olmazın şərlər atdılar, məni kimi insana vətən xaini, erməni pərəst edilər. Məni, amma bunun əvəzində məni ən dəhşətli şeydən, mən heç o pulu da düşünmədim, amma məni ən dəhşətli hadisə oldu ki, ən sevdiyim, öz övladım kimi sevdiyim şagirdlərimə məni ayrı saldılar. Mən sanki indi susuz bir balıq kimiyəm, anlayırsınız? Mən çünki öz şagirdlərimə aralı düşmüşəm, bunu sözlə ifadə edə bilmirəm. Tam səmimi deyirəm ki, göz yaşlarımı saxlamaq üçün özümü güclə saxlayıram. Uşaqlar mən zəng edirlər, müəllim, sizi bu niyə belə oldu, niyə sizə şər atdılar, müəllim, mənim deyir, sizsiz biz qala bilmirik, deyir, Allahın dostu dünənləri Aysun atdı, mənim videolarımda hər zaman görə bilərsiniz, mənim ən pozitiv şagirdim. Hətta onu görmək üçün Türkiyədə belə milliyyətçilər də gəlmişdilər, məsələn, Dursun Elmas, dedilər ki, misal üçün, Aysun mənə dedi ki, Rövşən müəllim deyir, biz indi deyir, mənə zəng edir, deyir ki, bax sizsiz deyir, biz məktəbdə pozitiv enerji kimdən alaq deyir. Ən deyir, yoğun vaxtımızda biz deyir, sizi görürdük, şənlənirdik, biz sizi görürdük, müəllim, gülməyi sizdən öyrənmişdik. Hətta mən dərsdən sonra özləri bilir ki, neçə illər mən dərsdən sonra, mənim bir işləmiş və bir də dərsim qutarırdı, neçə illər
Mən uşaqları dəstdən sonra onları saat düz 5-ə kimi pulsuz, pənasız, heç nə almadan əlavə hazırlayırdım. Onlara gözəl şeylər öyrədirdim, ingis öyrədirdim. Mən bunları millətin balalarına eləmədim ki, axırda məni vətən xaini elan eləsinlər. Mənim öz oğlumu ac qoysunlar. Axı yeni il gəlir, hamı yeni il qeyd eləyir. Mənim bu yeni ildə oğluma nə lazım, onu düşünürəm. Bu etdiyim yaxşılıqların qarşısında heç nə anlamadan mənim videolarımda nə var, nə var orada sülh təbliğ olunur. Nə var, nə var orada ermənin rolunu ifadə edən insanlar, uşaqlar erməniz danışır, mənə şərhətdilər. Amma indi mən əminəm ki, vaxt gələcək anlayacaqlar ki, həmin videoları mən bu millətin balası çəkdim. Həmin videolarda da məhz Qarabağ Azərbaycanın təbliğ olundu. Həmin videoda uşaqlar, üzr istəyirəm, əgər mən Azərbaycanı sevməsəydim, əgər mən Türk-Azərbaycan qardaşlığı üçün çalışmasaydım, mənim uşaqlarıma bu mahnını hamıya əzbərdən öyrətməzdim. İmkan versəz, mən uşaqlarıma öyrətdiyim mahnını bir kuplet sizə demək istəyirəm. Hansı mahnını özünüz də videonu görə bilərsiniz, uşaqlarımız oxuyurlar. Belə bir mahnı var. O mahnını mən özüm çox sevirəm və hər zaman rəhmətli anamla bir yerdə oxuyurdum evdə. Onda biraz mahnı oxuyanda duyğulanıram, yadıma o günlər düşür. Mənim uşaqlarım da hamısı hansını aparsanız, soruşsanız o mahnını əzbərətdiyimi görərsiniz. Deməli belə bir mahnı var. Çırpınırdın qara dəniz, baxıb türkün bayrağına. Çırpınırdın qara dəniz, baxıb türkün bayrağına. Ah ölmədən bir görsəydin, düşə bilsəm toprağına. Ah ölmədən bir görsəydim, düşə bilsəm toprağına. Qafqaslardan aşacağız, Türkiyə şan katacağız. Qafqaslardan aşacağız, Türkiyə şan katacağız. Azərbaycan bayrağını Qarabağdan asacağız. Azərbaycan bayrağını Qarabağdan asacağız. Yəni hər zaman bunu öyrətmişəm onlara. Hər zaman. Bu mənim ürəyimdən gələn sözlərdir vallahi, ürəyimdən gələn. Qoy siz insanlar allanıblar, insanlar mənə qarşı olan o cəmi bir həftə ərzində bütün ölkənin bürüyən, hətta Türkiyənin bəzi şəhərlərində mənə qarşı insanlar bilmədən, məni dinləmədən apardığı təbliğatın təsirinə düşüblər bəzi dairələr, bəzi insanlar. Və onlar mənə təhqir etsələr də, mən inansın, onları anlayıram. İnanıram ki, bir gün onlar mənə anlayacaqlar. Mən bunu inanıram. Ona görə də səbr edirəm. Mən əslində mənə təhqir edən insanları da sevirəm. Niyə? Çünki mən heç bir insana qarşı içimdə nifrət yoxdur. Allah mənim içimdən sanki nifrət hissini alıb. Mən bütün insanları sevirəm. Və əmin ola bilərsiniz ki, dünyanın bütün uşaqlarını sevirəm. Mən bütün uşaqlarını bir-birinə qucaqlaşan, bir-birini sevən, bir-birinə dost olan görmək istəyirəm. Bəlkə əgər mənim günahım varsa, yeganə günahım bütün insanları sevməkdir.